Hər vaxtınız xeyir olsun. ARB 24-ün efirində müzakirə vaxtıdır. Startapların xarici bazara inteqrasiyası və yerli, eləcə də xarici investorların cəlbi hazırda ekosistem üçün olduqca əhəmiyyətli və gündəm mövzularından biridir. Mövzu ilə bağlı studiyamızın qonaqları Keepface startapının həm təsisçisi Elşad Yusifli və Baglans layihəsinin təsisçisi Toğrul Səməddir. Hər ikiniz xoş gəlmişsiniz, hər ikinizi salamlayıram və Elşad bəy, sizinlə söhbətə başlamaq istəyirəm. O baxımdan ki, layihəniz, startapınız kifayət qədər uğurlu oldu. Nəinki ölkə, hətta ölkə hüdudlarını da aşdı. Söhbət Keepface startapından gedir. Zəhmət olmasa bu startap barədə danışaq, kütləsi və müştərisi kimlərdir əsasən? Əvvəlcə dəvət etdiyiniz üçün təşəkkür edirəm. Keepface startapını biz 3 il əvvəl başlamışıq. Bu, deməli, bir platformadır, hansı ki firmalar və influencerlar bu platformada qeydiyyatdan keçir və firmalar öz məhsullarını reklam eləmək üçün influencerların auditoriyasını istifadə edirlər. Bu proyekti biz başlayandan sonra hal-hazırda 35 ölkədə fəaliyyət göstəririk. Dünyanın daha 90-dan artıq ölkəsindən influencerlarımız var platformada, amma real olaraq fəaliyyət göstərdiyimiz ölkə sayısı hal-hazırda 35-dir. Siz bu layihəyə, bu startapa başlamayana qədər Azərbaycanda əslində bu iş var idi. Sadəcə pərakəndə şəkildə mən bildiyimə görülürdü. Yəni şirkətlər, influencerlar, belə deyək də, birbaşa bir-biri ilə əlaqəyə keçirdilər. Xaricdə necə gedir bu baxımdan işlər? Əslində bizim başladığımız vaxt dünyada trendin başladığı vaxtdır. Biz tam o vaxtdan başlamışıq. Əsasən bu Amerikada çox istifadə olunan bir marketing tooludur. Amma bu regionda ilk başlayanlardan biri bizik. Xüsusilə də platforması olan və bu işi belə həcmli yanaşıb bir platforma vasitəsilə eləyən demək olar ki, bu regionda yoxdur. Sadəcə bir Keepface var. Elə əslində böyüməyimizin, sürətlə böyüməyimizin bir səbəbi də odur. Bazarda yeni olmağımız. Bu pərakəndəçiliklə əlaqəli də qısaca deyim ki, bir influencerla, 2 influencerla kampaniya eləmək firmalar üçün asandır. Danışmaq, communication, ondan sonra hansı hesabatların alınmağı, amma iş həcmə gələndə 20 influencerla bir kampaniya eləmək istəyəndə və yaxud da 5 ölkədə, 10 ölkədə öz məhsulunuzun reklamını eləmək istəyəndə onda artıq bir platformaya ehtiyac olur. Bu həm influencerların tanınması baxımından, həm reportun hazırlanması baxımından manual olaraq, əllə, pərakəndə olaraq eləmək bunu demək olar ki, mümkün deyil. Aydındır. Elşad bəy, bu yaxınlarda bildiyimə görə 500 startap proqramına dəvət almışsınız. İstərdim bu proqramda iştirakınız barədə məlumat verəsiniz. Nədən ibarətdir? Burada iştirak təbii ki. Ümumiyyətlə 500 startup dünyanın bu startup proqramları içində ən yaxşılarından biridir. Bu əsasən 3 dənəsi sayılır. Techstars sayılır, hansı ki Toğrul o komanda olaraq orada iştirak eləyiblər. 500 startupsdır, bir də Y Combinator'dır. Yəni, bu proqramların əsas məqsədi nədən ibarətdir? Bu proqramlar hansısa bir mərhələyə gəlmiş startupı götürüb onlara sürətlə böyüməyi öyrədirlər. Belə deyək ki, sürətlə böyüməyi öyrədirlər. Yəni, bunun ad olaraq buna growing machine deyirlər. Yəni ki, siz şirkətinizi necə growing machine-ə çevrilə bilərsiniz. Proqram əsasən bundan ibarətdir. Proqramın mentorları, müəllimləri deyək, Silikon Valleydən və İngiltərədən gəlmişdilər. 8 mentorumuz var idi. Bu bir ay ərzində hər gün bu mentorlarla sıx iş gedirdi. Burada söhbət həm treyningdən gedir, həm də ki, bu treyningin uygulamasından gedir, workshoplardan gedir. Yəni, belə sıxlaşdırılmış bir treyning idi. Çox kömək oldu bizə, çox şey öyrəndik orada. Ümumiyyətlə, bir də özümüzə güvənimiz artdı. Gördük ki, dünya səviyyəli startaplardan heç bir fərqimiz yoxdur. Əslində, çox yaxşı məhsul düzəltmək olur. Yəni, Azərbaycan komandası olaraq da. Yəni, o baxımdan bizim üçün çox müsbət feedbacklər oldu. Elşad, deməli sizin Keepface layihənizdən sonra çox güman ki, bazarda bu işlə məşğul olan bir neçə şirkət mi deyək, formalaşdı, yoxsa yanılıram?
Yox, bəli. Söhbət həm də bizim bazardan Bəli. gedir. Nə dərəcədə uğurlu oldular? Mən bildiyimə görə, təbii ki, onların içində ən uğurlu sizin startapınız idi və ondan sonra yarananlar uğursuzluğa düçar oldular. Bunun səbəbləri nələr idi? Ümumiyyətlə, biz ilk gündən fokus olmuşuq ki, layihə texnologiya olmalı, tech startup olmalıdır. Yəni, burada hər şey texnologiya altyapısından işləməlidir, hər şey data üzərində qurulmalıdır. Ona görə ilk gündən biz platformamızı yazmağa başlamışıq. Bazarda fəaliyyət göstərən, sadəcə bizim bazarda yox, elə regionda bir çox influencer marketing agentstvaları fəaliyyət göstərir. Bunlar daha çox agentstva kimi fəaliyyət göstərirlər. Bunların bəziləri influencerlarla ekskluziv müqavilələr bağlayırlar və o influencerları firmalara təqdim eləyirlər. Amma bizim məqsədimiz bu deyil. Bizim məqsədimiz bir platforma olmaqdır və hətta belə agentstvalar da bizim platformamızı istifadə eləyərək öz kampaniyalarını daha effektiv eləyə bilərlər. Yəni, biz heç bir şəkildə belə ekskluzivliyə və s. getmirik. Biz tamamən texnoloji bir həll təklif eləyirik və influencer marketinqlə məşğul olan firmaların özləri də ola bilər, agentstvalar da ola bilər. Bizim platformamızı istifadə eləyərək daha səmərəli kampaniyalar etməsi üçün çalışırıq. Aydındır. Elşad bəy, sizdən soruşmaq istəyərdim ki, yerli startapları xarici bazarlara inteqrasiya etmək üçün nələr edilməlidir? Yəni, əslində inteqrasiya məsələsinə startapın hansı mərhələsində başlamaq lazımdır? Biz bilirik ki, sizin layihəniz, startapınız beynəlxalq miqyasda tanınır, beynəlxalq miqyasda bir platformadır. O baxımdan bizim tamaşaçılara bu istiqamətdə bir təcrübənizi də bölüşə bilərsiniz. İlk gündən, startap qurulduğu ilk gündən etibarən... Yəni, hədəf olmalı. Bəli, hədəf olmalıdır ki, qlobal bazarda biz bunu necə böyüdəcəyik. Biz Keepface olaraq başlayanda 3 ortaq başlamışıq, Vaqif, Emin və mən. Deməli, bizim də ilk gündən hədəfimiz bu olub. Heç vaxt hədəf Azərbaycan bazarı olmayıb. Amma Azərbaycan bazarı test üçün çox münbit bir şəraitdir. Çünki burada tanışlar çoxdur, burada networkümüz çoxdur, burada əlaqələrimiz çoxdur və ilkin məhsulu test eləməyə, burada satmaq daha asandır. İlkin məhsulu test eləmək üçün münbit şərait var. Mən şeyi qeyd eləmək istəyirəm ki, əslində Azərbaycanın kiçik ölkə olmağının burada bir avantajı var. Ümumiyyətlə necə olur? Startaplar böyük ölkələrdə başlayanda onların hədəfi elə öz ölkələri olur. Tutaq ki, Türkiyə olsun və yaxud da Almaniya olsun. Ölkə o qədər böyükdür ki, onlar layihəni düzəldəndə çox da eksport eləməyi birinci növbədə fikirləşmirlər. Deyirlər ki, çünki ölkənin özündəki bazar onlara yetərli olur. Amma Azərbaycan kimi kiçik ölkələrdə ilk qurulandan layihə artıq bunun ingiliscəsi olmalıdır, bunun deyək ki, türkcəsi olmalıdır, ruscası olmalıdır. İlk ağla gələn şeylər bunlardır və belə də başlamaq lazımdır. Və Azərbaycanda ilkin testləri eləyib, sonra qlobal bazarda, yəni mümkün qədər qlobal bazarda layihəni böyütməyə çalışmaq lazımdır. Elşad bəy, deməli, belə bir məsələ var. Biz belə düşünürük ki, Azərbaycanda startapların təqdim etdiyi xidmət və ya məhsul da ola bilər. Bu, inam azdır bir balaca. Bunun səbəbini necə izah eləmək olar? Problem xidmətdədir, yoxsa müştərilərdədir və ya müştərilər buna hazır deyirlər. Hansı prizmadan bu məsələyə yanaşmaq olar? Digər bir məsələ, elə bu istiqamətdə xarici bazarlarla bir müqayisə aparsaq, bizim bazarı necə qiymətləndirə bilərik? Əslində, ölkədə çox yaxşı məhsullar var startaplar olaraq. Yəni, çoxdur deyə bilmərəm, amma ki, yaxşı məhsullar var doğrudan da. Amma dediyiniz kimi, Azərbaycan daxilində bunlar, belə deyək ki, barmaq arası görülür, startup olaraq görünür. Yəni, bunu hələ ki, şey eləmək olar, yəni, göz yummaq olar buna. İdarə eləmək olar. Bəli, idarə eləmək olar. Çünki, ümumiyyətlə, belə olur ki, ölkələrdə bir neçə dənə startup qlobal bazarda belə çox ciddi şəkildə böyüyür və ancaq ondan sonra o ölkədə buna inam artır və s. Yəni, Türkiyədə, misal üçün, gidiyor modeli var və s. Yəni, hər ölkədə bir model var ki, bir dənə startup çox böyük bir şəkildə qlobal bir şirkətə çevrilir və ondan sonra hamı daha belə bir inamı artır. Ümid eləyək ki, bizdə də belə bir böyümə olacaq və ondan sonra bu startuplara inam artacaq. Amma
Mən yəqin ki, Toğrul bəy də öz fikrini bildirər. Mən fikirləşirəm ki, biz gedib minlərlə layihənin içindən seçilərək 500 Startups proqramında iştirak eləyəndə oradakı digər layihələri gördük və gördük ki, heç də onlar bizdən belə ultra yaxşı bir layihələr deyil, ya eyni səviyyədəyik, hətta bəziləri bizdən çox da aşağı səviyyədə layihələrdir. Yəni ona görə biraz da gözləyək, bir startupımız partlayış eləsin, ondan sonra o məsələ öz həllini tapacaq. Özünüz qeyd etdiniz ki, bəzi məqamlarda görürük, hətta zəifdirlər. Bu hansı meyarlarla ölçülür? Bu əslində bir çox meyarla ölçülür. Misal üçün, mən deyərdim ki, biz çalışqanıq. Biz deyəndə Azərbaycanlıları nəzərdə tutursunuz. Bəli, bizim startup ekosistemi nəzərdə tuturam. Ondan sonra o yöndən yaxşıyıq ki, biz bir neçə dil bilirik. Biz ingilis dilini bilirik, biz rus dilini bilirik, bizim Türkiyə ilə aramız yaxşıdır. Yəni bu bizə belə bir neçə dənə məhsulu görmə, analiz eləmə, bir neçə kültürü görüb analiz eləmə şeyi verir və bu da mənə elə gəlir ki, vizyona bunun bir təsiri olur. Yəni bu cürə şeylərin hərəsindən biraz yığılanda görürsən ki, bəzi digər ölkələrdəki startuplardan daha yaxşı nəticələr əldə edə bilirik. Elşad bəy, startupın rəqəmsal platformada və ya platformalarda fəaliyyəti inkişaf etdirilməsi üçün nələrə ehtiyac var? İlk əvvəl mən bu sualın cavabını sizdən öyrənmək istəyərdim, sonra Toğrul bəyin də fikirləri maraqlıdır. Bayaq dediyim kimi, growing machine-i düzəltmək üçün ən vacib məsələ digital marketingdir. Yəni, bu məhsul nə qədər ki, texniki bir məhsuldur, high-tech bir məhsuldur, onu internet üzərindən, hansı ki, orada heç bir sərhəd yoxdur, internet üzərindən reklam eləmək və ən yaxşı nəticələri əldə eləmək üçün davamlı eksperimentlər eləmək lazımdır. Yəni, texniki məhsulun böyüdülməsi, genişləndirilməsi üçün bir nömrəli görülməsi gərəkən iş digital marketingdir. Bu ola bilər e-mail marketing, bu ola bilər ödənişli reklam kampaniyası, bu ola bilər hansısa growth hacking, hansı ki belə kiçik şeylərlə böyük müştəriləri əldə eləmək olur. Bu ola bilər hansısa affiliate marketing kampaniyası. Yəni bunun bir çox növləri var. Bunları hamısını bir startup, əgər texniki bir startupdırsa, hamısını bilməlidir və hamısını öyrənməlidir və hər gün yenilənməlidir bu məlumatlarla. Elşad bəy, son sual sizə ünvanlamaq istəyirəm. Elə bir sual qaldı ki, onu sizə ünvanlamayayım, amma danışmaq istəyərdiniz Azərbaycanlı startupçılarla, startuplarla bağlı. Yox, mən uğur arzu edirəm. Yəni, deyiləsə hər şey deyildi. Və əsas məsələ, o Toğrulun dediyi kimi, əsas məsələ işləməkdir. Hamı bunu aydın şəkildə bilsin. Bunun belə bir qısa yolu, nəsə belə eləyəndə alındı, zaten elə şey yoxdur. Yəni, hamı aydın şəkildə bilsin ki, düzdür, biz hələ yəni, öz startuplarımızdan belə razıyıq demək çox tezdir. Yəni, hələ biz də nəsə eləməyə çalışırıq, yeni başlayırıq. Yəni, yenə də özümdə o gücü hiss eləyirəm ki, bir tövsiyə eləyim ki, işləməkdən başqa heç bir yolu yoxdur. Bizə işlərinizdə uğurlar arzuluyuruq. Çox şad olduq ki, gəldiniz və fikirlərinizi startuplarla bağlı bizim tamaşaçılarla bölüşdünüz. Çox sağ olun, təşəkkür edirəm. Belə, müzakirə vaxtı bitir. Studiyamızın qonaqları Keyface startupının həm təsisçisi Elşad Yusifli və Bağlans layihəsinin təsisçisi Toğrul Səməd idi. Özünüzdən müğayət olun, yenidən görüşərik, hələlik.